1 saat yarım, 2 saat ya da daha çox. Orta statistik bir smartfonun batareya faizini sıfırdan 100'e qaldırmaq üçün təxminən bu qədər vaxt tələb olunur. Yaxşı, bəs bu vaxtı necə aşağı salmaq olar? Azercell-in təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Azercell, rəqəmsal dünyanı yarat. Nömrə 1. Sürətli şarj texnologiyasına sahib adapterlardan istifadə edin. Əksər smartfon istehsalçıları telefonların satış qiymətini aşağı salmaq üçün qutunun içinə sadə şarj adapterları qoyurlar. Amma smartfonu daha sürətli şarj etmək istəyənlər üçün sürətli adapterlar da mövcuddur. Turbo Power, Adaptive Fast Charging, VOOC və Quick Charge kimi bir çox sürətli şarj texnologiyasından istifadə edən bu adapterların köməyi ilə siz smartfonunuzu qat-qat sürətli şəkildə şarj edə bilərsiniz. Amma özünüzə yeni adapter almazdan əvvəl ilk öncə öz adapterinizin üzərindəki yazıları oxuyun. Burada adapterinizin sürətli şarj texnologiyasına sahib olub-olmadığını göstərən yazıları görmək mümkündür. Əgər adapter sadə şarj texnologiyasına sahibdirsə, yalnızca istehsalçı şirkətin təsdiqlədiyi şarjerləri alaraq bir çox modeldə yarım saata 50%-dən çox şarjla bir xeyli vaxt qazana bilərsiniz. Nömrə 2. Daha sürətli cərəyan ötürücülü adapterlardan istifadə edin. Əgər smartfonunuz heç bir sürətli şarj texnologiyasını dəstəkləmirsə, o zaman mövcud adapterinizdən daha sürətli cərəyan ötürücülü adapterlara keçid edin. Adapterinizin cərəyan ölçüsü onun üzərində A, yəni amper yazısı ilə bildirilir. Amma nəzərə alın ki, cihazınızın maksimum cərəyan qəbul etmə bacarığı 1 amperdirsə, 2 amperli adapter heç bir fərq yaradan deyil. Ona görə də adapter almazdan əvvəl smartfonunuzun müvafiq texniki bacarıqları ilə tanış olun. Nömrə 3. Düzgün kabel və enerji yuvası seçmə edin. Smartfonu notebook və ya kompüter üzərindən USB kabel ilə şarj etmək prosesinin sürətini dəfələrlə aşağı salmaqla nəticələnəcək. Əgər mütləq bir üsuldan istifadə etməlisinizsə, USB 2.0 yox, 3.0 girişlərindən istifadə edərək smartfonunuzu daha sürətli şarj edə bilərsiniz. USB 3.0 girişləri 2.0-dan fərqli olaraq qara yox, göy ağızlıqları ilə fərqlənir. USB kabellə yanaşı kabelsiz şarj cihazlarının da çox zəif nəticə göstərdiyinizi yadınızda saxlayın. Buna görə də cihazınızı maksimal sürətlə şarj etmək üçün adapter və enerji yuvasından istifadə edin. Nəticəni maksimuma çatdırmaq üçün isə arxa fonda çalışan tətbiq, Bluetooth, internet kimi enerji sərfiyyatını artıran hər şeyi bağlayın. Bəs sizin smartfon 0-dan 100%-ə qədər enerjini nə qədər müddətə yığır? Rəy bölməsində fikirlərinizi bizimlə bölüşün. Kanala abunə olun və Instagramda bizi izləməyi isə unutmayın. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.